Gözəl musiqidən sonra canlı verilişimizi davam etdiririk. Paris'ten sayın doktor maşallah belə. Və mövzumuz da Suriye ilə bağlı Jenev 2 konferansıdır. Maşallah bəy, bir daha təşəkkürlər. Və mən istərdim bu arada yenə də əgər mümkün olsa bu müzakirələrin gedişatı, yəni Jenev 2 müzakirəsinin gedişatı İranla Qərb arasındakı atom müzakirələrinə hər hansı bir təsirini göstərə bilərmi, qoya bilərmi? Bu sualı Jenevdə xəbərnigarlar Cankeridən soruşdular. Ki, aya bu müzakirat ki, İran dəvət olmayıbdı və İran müxalifət eləyir, məsələ, dövlət intiqalı təşkil tapbağına filanından. Bu, İranın rəftarı o müzakirələr ki, atom rabitəsində olub İrandan, onda nə təsir qoyacaqdır? Can Kerin cavabı bu idi ki, bunlar ayrı mövzulardırlar, bir-birlərində təsir qoymayacaqlar. Və o təvafıqlar ki, atomu məsələsində olubdu və indiyəcəndə İran rayət eləyibdi, onun rabitəsində təsir qoymaq görsədir ki, təsir qoymur. Əlbəttə, izafə elədi ki, əgər İran bu məsələni Suriyə məsələsini nəzərdə ala və o təhdidləri ki, atom rabitəsində qəbul eləyibdi, onları rayət eləməyə, onda Quzine nizami yerində qalır. Yəni, Benovi Cümhuri İslamını zorundan o zatları qəbul eləməyə vadir elərik. Ki, onun rabitəsində idi İranda bir seri tündürolar, əcümlə Məhməd Əli Cəfəri, Fərmanda İspa Pastaran durubdu, Rəcəz xanlıq eləyibdi və Kerinin əleyhinə bir seri şuar veribdi ki, dünyada milyonlar adam vardılar ki, cəhadi əqidələri var və əgər Amerika İrana, məsələn, bir təcavüz edirsə, çəpaxsa, peşman olar, filan olar, belə bir söhbətlər gedibdi. Hər halda, bayın ki, iki tərəfdən də deyilir ki, əsər qoymayacaqdı, amma nəzərə yetişir ki, qərblilər İranın rəftarın Suriyə rabitəsində Cümhuri İslamının atom məsələsində hüsnü niyyəti ilə rəbd verirlər. Çün həmişə bu söhbət var idi və vardı ki, o təhdə fişar iqtisadi və təhrimlər Cümhuri İslamı məcbur olubdu bir miqdar dalı otursun atom məsələsində. Aya, bu dalı oturmaq dərvaqə bir növ vaqiyyəti qəbul eləməkdir, ya yox, o cür ki, xam nəyə demişdi, bu bir növ dalı oturub ki, uzaqdan bir istilah bir hücum eləsin. Yəni, o küşdücür ki, fənni vırır, istəyir ki, məsələn, qələbə aparsın. Yəni, bu bir imtihandır ki, deyirlə, əgər Cümhuri İslami vaqən istəyir cami-i cəhani ilə sülh eləsin və rəftarın dəyişsin, bu rəftarın dəyişməsi əgər atom məsələsində qəbul eləyibdir, gərək onu mübarizə bə terorizm və mübarizə bə ənvai dəxalətlər ki, eləyir, yəni onları kənara qoya, ta bunun hüsniyyəti sabit ola. Əmələn də, daxildə də müxalif mətbuatdan görürük ki, görürsən, deyirlər ki, əgər Qərb Cümhuri İslamını atom məsələsində bağışlasa, ya İranla atom məsələsində təvafıqa yetişsə, yəqindir ki, insan əxləri rabitəsində Qərb ilə İran heç vaxt təvafıqa yetişməyəcəklər. Yəni, belə bir didqah da hakimiyyətin içində var, Cümhuri İslamın içində vardır ki, özləri bilirlər, Cümhuri İslamı indi bu 35 ilin ərzində bir rəftarlar özündən görsədib, bir ideolojik mövzə tutubdur ki, əgər ondan əl götürsə, əmələn dahi öz mövcudiyyətin nəfiyyə eləyir. Onun biri də
o qəvanin idi ki, insanların haqqının rabitəsində, qadınların rabitəsində, ya əsasən edamların məsələsində qabağa aparırlar və deyirlər, hər kəs edamla müxalif olsa, İslamla müxalifdir. Çünki İslamda edam vardı, İslamda qisas vardı, filan vardı, behman vardı. Bunu o məsaili mətrəh eləyirlər və bu yolu bağlayır ki, o cami-i cəhani ilə Benoi açdı ya barış qabağa gəlsin. Əlbəttə, şifahi söhbətlərində deyirlər. Məsələn, İttihadiyyə Avropadan ki, getmişdilər İrana, nümayəndə İttihadiyyə Avropa müsahibələrində deyir ki, Cəvadi Şərif ilə biz müfəssəl bir bəhsimiz var idi. O bəhsi də biz bu edamlara etiraz elədik ki, nə üçün İran gərək dünyada birinci ölkə olsun nisbət bir cəmiyyəti ki, bir belə adam edam eləyir. Hətta ruhani iş üstə gələndən sonra ki, ümid var idi bir əcənə təxbif tapsın. O 100 gün əvvəliyyə hükuməti ruhanıda 200 nəfəri edam eləyiblər. O deyir ki, Cəvadi Şərif bizə qol verdi ki, dövlətin təsmimi vardı, edami məvaddi müxəddirə rabitəsində təliq eləsin. Yəni, indiyəcən bu edəməli olanların çoxu cürmüləri budur ki, məvaddi müxəddir işində onları tutubla və istəyirlər ki, dahi bunu ləğv eləsinlər. Yəni, məvaddi müxəddir rabitəsində birini edəm eləməsinlər, qalsın o biri moriddə. Müdda İttihadiyyə Avropanın istəyi budur ki, bizim dövranımızda İslam ölkələr bir serisi vardı ki, ya qanunən əslən edamı ləğv eləyibdilər, misli Azərbaycan, misli Mərakeş, ki, bunu İslam ölkədirlər, vəli qanunlarında edamı ləğv eləyibdilər. Ya da ki, Türkiyə kimin bir ölkə ki, qanunda ləğv eləməyibdir, vəli heç vaxt əməl eləməyibdir. Ləğəl 20 ildir Türkiyədə edam olunmayıbdir o cürüsü vəziyyətində. Bünabərin, İran da eləyə bilər, elə bir İslamı qanunu istəyir, saxlasın, təlvihi surətdə məsələni ləğv eləsin, eləməsin. Hər halda nəzərə yetişir ki, Suriyanın məsələsi bir dana azimayişdir Cümhuri İslamının rəftarına. Bayın ki, deyilir ki, təsiri yoxdur bu məsələnin müzakirələrdə, vəli vaqiyyəti budur ki, hamı nəzərdə alır. Hamı deyir ki, əgər İran vaqən istəyir, sülh eləsin və böhranı aradan aparsın, təhrimləri götürsün, gərək bunu müxtəlif sahələrdə sibata yetirsin. Biri də elə Suriyə məsələsində mövzəsin dəyişməkdir və dünya ilə üzbəyüzə durmasın orada. Yəni, səy eləməsin ki, bu böhranı təşdid eləmə anan öz mövqeyyətini hifz eləsin vəziyyətdə. Bunun müxtəlif müxalifləri var. Rusiya bu rabitədə çox zirəng oynayır. Axırın söhbətlər ki, olubdur, o El Monitor məcəlləsinin yazdığına görə, rusların təlaşı budur ki, indi bu mərhələdə İranla çox yaxınlaşsınlar. Çünki ehsas eləyirlər ki, İran istəyir Qərblə və Amerika ilə Benoi təvafıq eləsin, və əgər təvafıq eləsələr, Rusiyanın indi o münhəsir müqeyyəti ki, var İranda, o aradan gedəcəkdir. Onun əsasında istəyirlər qəbl əzin ki, İranla Amerikanın rabitəsi addılaşsın, Rusiya İranla böyük müqavilənamələr bağlasın. Eşidibsiniz ki, nəf rabitəsində pişnahat veriblər ki, Rusiya hazırdır İranla yuxarı miqdarda neft alsın və onun müqabilində İran ehtiyacatını təmin eləsin. Hələ bunu rəsmi eləməyib, ləvəli rusların mətbuatında yazırlar və deyirlər. Ruslar ümidləri vardı ki, indiki müqeyyətlərin ki, siyasi, iqtisadi və nizami müqeyyətləri vardı. Benoi İranda hətta rabitə qurulsa da hifz eləsinlər. Və onu indidən bu cür qabağa aparırlar ki, İranı hər yerdə təyid eləsinlər, İranı təqviyyət eləsinlər. Məxsusən Suriyyə məsələsində İran dalısında dursunlar. İranı əsasən lansa eləyən ruslar idilər əvvəldən. Deyirdilər ki, İran gərək burada şirkət eləyə, İranın belədir, nəxşi vardır, filanı vardır, vəli əmələn axırda qəbul elədilər ki, da İran da orada olmasın. Amma atomu məsələnin həll olmasında ayrı bir rəftarlar da əməl eləyir. Yəni,
demək olar ki, bir məcmua bir-birində əsər qoyur. Məsələn, rəftar ki, Cümhuriyyə İslami diplomatik rəftarı vardı. Bu diplomatik rəftarı beynəlmiləli meyyarlarından cür gəlmir. Keçən həftə vəzir xarici İtaliya gedir İrana, xanım Benino. Bu bir ona 70 yaşında arvaddır və təyyarədə Mavi Vizahat xaricə 3 dənə çərqət gətirir bir dənə mecmədə tutur bunun qabağına. Deyir ki, bunlardan birini seçkinən, onların ki, rəngindən xoşun gəlir, bağla başı var, təyyarədən yenəndə gəl hecabın olsun. Xanım Benino deyir ki, axı mənə yaraşmaz ki, bu sinni də gələm, hecab qoyam başıma, mən sizin qanununuzu rayət eləmirəm ki, sizin arvadlarınız gəlirlər İslamı, mən Avropada deyirlər ki, bizim haqqımız vardır, hecabımız olsun, İtaliyada bizdə deyir, qeyb yoxdur. Puşeşi azad da sizin hecabınız olsun. Vəli siz mən niyə məcbur edirsiniz çərqət örtən filan? Deyirlər hər halda, əgər çərqət örtməsən, biz sənin tamam qərarları bir ləğv eləyəcəyik. Müzakirələr ki, olacaqdır. O da təmas tutur İtaliya ilə, deyirlər ki, hər halda indiyəcən bu xəş qoyulub, sən gedirsin orada qərarlar imzalamağa, çərqəti ötkünə və da əsəbani halətdə çərqəti örtürür. Yəni, mənzur budur ki, bunu o məsail vardılar, belə bir şeylər vardılar ki, diplomatik münasibatı beynəlmiləldə qeyri-adlı rəftardılar və Cümhuri İslam istəyir ki, qanunların dünyaya təhmil eləsin. Və bu təhmil eləmək onun məsaili, böhranı həll eləməkda müşkül yaradır, ideolojik müşküllər yaradır hər ləhazdan. Və indi dediğim kimi, Suriyyə məsələsi bir dana azmaşqa olubdur, bir dana bir istilah əməli azmaş olub Cümhuri İslamın rabitəsində ki, əgər Cümhuri İslami vaqən rəftarını dəyişibdir, vaqən istəyir daha bomba tomu düzətməsin, vaqən istəyir cami cəhani ilə təşəndüc aradan aparsın və adlı bir dövlətə təbdil olsun, onda gərək Suriyyədə də rəftarın dəyişə və nişan verə ki, ayrı dövlətlər kimin meyyarhay diplomatiki rayət eləyir, böhranhay məntəqəyini həll eləməkda kömək eləyir, onu təşdid eləmir və terrorizmdən də himayət eləmir o rabitədə. Bunları gərək əməldə görsə də. Və bunu da dediğim kimi də, bidunun ki, dilə gətirsinlər, əməldə nəzərdə alırlar ki, bu Suriyyə məsələsi Cümhuriyyə İslamının o vaqiyyətin, o zaten görsədəcəkdir ki, niyyətin görsədəcək ki, atomu müzakirələrdə istəyir vaxt alsın, kələh vursun və ya yox. Əmələn bu nəticəyə yetişiblər ki, bu siyasət düz siyasət dəyirdi. Bu El Monitor məcəlləsi İranda bir neçə adamlarla müzakirə də eləyibdir, bəhs eləyibdir bu məsələ. Ümumiyyətən də söhbətlər gedibdir. Onun üstünə ki, Ruhani gedibdir Suisdə, Suisin televizyonu ilə müsahibə eləyibdir. O müsahibədə 2-3 dənə nüqtəyə işarə eləyib ki, indiyəcən İranda onlar tabu hesabı olunurdu. Biri bu idi ki, aya sifarəti Amerika Tehranda açıla bilər ya yox. Ruhani deyibdi ki, məsail həll olsa heç müşkül yoxdur və bu gərək düşmənçilik dostluğa təbdil olsun və sifarəti Amerikada gərək açılsın, gələcəkdə açıla bilər. İkincisi, məsələ budur ki, əgər bir moğaya bir cələsədə rast gəldi, Obama istədi səndən əl versin, onu qəbul elərsən ya əli vidalı çəkərsən. Deyir, yox, mən qəbul elərəm, məsələ də biləxərə gərək bir gün bu xüsumətlər qutulsun, filan yerinə yetişsin. İndi Ziba Kəlam bunu gəlib təfsir eləyir sözündə. Deyir ki, daxildə belə nişan verirlər. Cəmaata deyirlər ki, Amerika hazır dəyir bizi qəbul eləsin. Düşmənçiliği Amerika təşdidir. Amerikanın rəftarı bizə mürdə qəbul dəyir. Bir tərəfdən bizi deyir, məsələn, istəyir aşıq eləsin. O yan tərəfdən təhrimləri təşdid edir. Ziba Kəlam deyir ki, İran başlayıbdır Amerikanı düşmən tiraşlığı eləməyə. Hətta Fransada bir dənə kitab çıxıb Fransa dilində bir İran şinası yazıbdır. O ünvanı kitab düşmən sazıdır. Nə cür Cümhuriyyə İslami düşmən yaradır, ta istifadəyə təbliğ eləsin, öz hökumətin və ideolojisinin onun rabitəsində tovcih eləsin.
və bu düşmən xarici bir böyük vəsilədir, o hökuməti əlində saxlayıb və ənvay fişarları cəmaatin üstündə gətirməyinə hazırdır. Hər halda istəyirəm bunu deyəm ki, bu rəftarların dəyişilməsi indi moridi bəhsidir. Televiziyonu Suis bu sualları cürbəcür dalasın soruşubdur və bu bəhsi də qeydibdir indi daxil məmləkətə. Və Ziba Kələmin sözü də biri budur ki, əgər Ruhani deyir ki, biz eləyə bilirik sifarəti açaq, gərək icazə verirlər ki, bunu daxildə bəhs oluna, qoyala mətbuatda yazılsın, radio televiziyonda müvafiq müxaliflər danışsınlar, cəmaata tozik verilsin ki, əsən niyə bu 35 ildə bu düşmənçilik yaranıbdır, niyə bu sifarət bağlı qalıbdır, əfqar ümumiyyə tozik versinlər, ondan sonra bu da ki, xaricdə gedək elə biz təslim olaq, hər nə dedilə qəbul eləyək, vəli daxildə bir ayrı poz tutaq və deyək ki, biz dünya ilə bəsdilat dərhalə mübarizəyə daim yox, haqqı batilin mübarizəsinin idaməsi var və bu söhbətlər. Budur, xülasə istəsəm deyəm, bir dünün ki, dilə gətirsinlər, ya cançeri deyir ki, təsiri yoxdur, dillə təsiri yoxdur, vəli vaqiyyətdə budur ki, tamamı təfsirlərdə Suriyyə məsələsinin Cümhuriyyə İslamının niyyətini imtihan eləmək üçün bir azmayış bilirlər. Deyirlər ya, bunun Suriyyədə siyasəti düzəlsə, atom məsələsindəki mövzəgirliği də düzdür. Əgər Suriyyədəki mövzəsini islah eləməsə, o da yalandır. O da fişar altından müvəqqəti bir mövqədə tutubdur və sabahları görəcək ki, ayrı bir yerdə dubarədən bir mərkəzi qənisazi yaradıblar dünyadan gizli. Fikirlər idi, maşallah bəy. Amma mən istərdim bu arada, mümkünsə, Amerika, İran, yəni bunlar bir-birlərini dildə, sözdə, bəyanatda təhdid edirlər. Amerika rəsmləri, bayaq siz bir nümunəsini də dediniz, Sipahın fərmandehi son təhdidləri və yaxud Amerika tərəfi ki, bu qozinələr masa üzərindədir, hərbi yəni müdaxilələr və s. Amma, maşallah bəy, eyni zamanda da bu təhdidlərlə yanaşı o arxada bunlar əsl planlarını həyata keçirirlər. Yəni, o dediklərini, müzakirələrin nəticələrini həyata keçirirlər. Bu nədən xəbər verir? Bunlar, yəni, əslində nə demək istəyirlər? Nədir məsələ? Mənim əsas fikrim budur ki, məntəqədə hər cür siyasi dəyişiklər görsənir və hər cür mövqeyciliklər bir dana əsl məsələdən təsir götürür. O təsir də budur ki, Amerikanın siyasət mədarları 2 il bundan qabaqdan təsmin tutublar ki, məntəqi xavərmiyanədə niruların betədri çıxasınla, burada təhüddərin azasınla və ümdə qüvvələrin müntəqil eləsinlə Asiyayı Cünub-Şərqiyə və Dəryayı Çinə, o məntəqiyə. Və bunun əsasında Amerikada Obamanın ekipi belə fikirləşirlər ki, onlar çıxandan sonra burada mənafi Amerika hifz olmaq üçün gərəkdir ki, Şii ilə Sünni arasında bir taadülü bərqərar olsun. Və bu taadülü bərqərar eləmək üçün indiki vəziyyətdə Binu-i Şiəni təqviyyət edib və himayət eləmək lazımdır. Bu əraqda kamilən aşkardır, görsənirik və Suriyyə rabitəsində də Amerika müxtəlif rabitələrdə görsədib ki, hazır idi, şayad indi də qeyri-müstəqim hazır olsun ki, İran imtiyazlarını Suriyyədə hifz eləsin. Vəli, bir ayrı işlərlə ondan intizarı vardı. Vəli, Urupalılar, Fransəlilər, İngilislər və məxsusən İsraillər və heç vəz müvafiq deyirlər bu siyasətlə. Və deyirlər ki, Amerika burada bir taadül bərqərar eləyə bilər boyu. İndi buradan çıxanda o taadül deyir bir-birinə və istəyir bir dənə da nironu burada dərvaqə əhsin ki, bu fitnəyə daimidir. Burada əslən cəng idamə tapacaq, qutulmayacaqdır, əgər bu cür olsa. Qərar olsa ki, bu Şiə-Sünni davası, Benoi təlvihi
İranı himayət eləməklə təqviyyət olunsun. Getdi necə ki, Urupa qurunu Vustada Cəngahay məzhəbi də qərq olmuşdu. Məntəqəyi Xavərmiyana da o Cəngahay məzhəbi də qərq olacaqdı. Obamanın bu siyasəti, Cümhuri İslamının qabağında həddən artıq nərmiş nişan verməsi bəyiz olub ki, onun əsas müttəhidləri bir sər ondan şədid narazı olsunlar və fasilə açsınlar. Aşkar fransəlilər müxalifət edirlər onun siyasətləri ilə. Bayınçı, məsələn, Peymanı Atlantik Şumalda onların hesabı dəstəkdirlər. İngilislər ki, tamam mənafiələr Amerika ilə müştərəkdir müxtəlif yerlərdə. Bu siyasətinə müxalifət göstərdilər Obamanın siyasəti ilə. Və deyirlər, bu çox riskə bir siyasətdir. Və benoy xoşbinliqdir Cümhuri İslamiyə nisbət ki, dövlət Obama qabağa aparır. Vəli onların istidlalı budur ki, İran bir unvanı bir vaqiyyət, biz onu qəbul edirik və gərəkdir ki, bunu Obama hətta bu ikinci dövrə riyasət cümhurusunda özünə bir bərgi bərəndə hesablayır ki, İran məsələsin diplomatik yolundan həll eləsin. İndi əgər bu məsələdə nə imtiyaz verəcək, nə mənə alacaq ki, bir seri şaşkardır, vəli bir serisindən bizim xəbərimiz yoxdur. Hələ o gizlin alışverişlərdən xəbərimiz yoxdur. Eyni zamanda Amerika bir demokratik cəmiyyətdir, orada müxalif qüvvələr də elə həmin əndazə hökumətdə olan qüvvələrdən qüdrətlidirlər və eləyə bilərlər onun qabağını alsınlar. Vəli Amerikanın buradan məntəqədən təhdidin azaldıb və niruların çıxartması bir dana əsli, bir dana strategiyidir. Mən fikir edirəm, rəis cümhur da dəyişilsə, cümhuri xalqlar da hökumətə yetişsələr Amerikada bu təğyir tapmayacaqdır. Çünki bunlar, məxsusən keçmişdə Amerikanın ehtiyacı var idi nəft və qaz məntəqəyi Xavərmiyaniya. O zamandan ki, Amerikada o nəft əmaq Kore zəmin, nəft şist deyirlər burada Fransada. O inkişaf olunubdur və indi də iqtisadi lahazdan sərfəlidir. Amerikanın dahi gələn 150 ildə xarici enerjiyə ehtiyacı yoxdur, nəft qaza ehtiyacı yoxdur, bəlkə özü sadir künəndiyə təbdil olacaqdır. Nəhayətdə dahi lazım də ki, buranın qazından ötür, nəftindən ötür, Amerikalı sərbazları gətirsin burada, ölümə versin və həddən artıq, mənafiyyəndən artıq burada sərmayə qüzarlıq eləsin. Budur ki, bunların çıxması bəhs olur ki, bir seri məntəqəyə qüdrətlər özlərin otoközə vırsınlar ki, Amerika kəsirini artıq buradan çıxarsın, onun yerini tutsunlar. Və Ərəbistanla İran bu rabitədə hamıdan artıq üzbəyüzə durubdular. Vəli bu cəng şiyə sünnə ki, Ərəbistanı Suudi ilə İran arasında başlanıbdır və bu bir daha vaqiyyətə təbdil olub. Fəqət Ərəqda deyil, Pakistanda da budur, Yəməndə də budur, Bəhreynədə də budur, Suriyədə də budur, Lübnanda da budur. Yəni cəng şiyə və sünni dahi bir teori deyil. Bir dənə vaqiyyətə təbdil olubdur burada və bu cəng qüdrətdir Cümhuri İslami ilə Ərəbistanı Suudun arasında. İki dənə ən irticai hökumətin ki, heç biri millətin canına ərzək qayıl deyirlər, fəqət qüdrətlərini saxlamaq üçün dini bahanə qəral veribdilər və dərvağa bir-birinin, millətləri bir-birinin canına salırlar. Bu şərait ki, yaranıbdır məntəqədə Amerika bəzən də bəzi niruları istəyirlər ki, dahi buranı ötürsünlər. Deyirlər, hətta mən bir məqalə oxudum ki, deyirlər, baba, hökumət ayı Xavərmiyanə, çi olar ki, tərəfdar Amerikadırlar, çi olar ki, müxalif Amerikadırlar, gündə bir dənə məsələ yaradırlar. O yerə çatıb ki, nümayəndə sazmanı milər, dəbirqulu sazmanı milər, şuxluq üçün deyir ki, gərək bir dənə sazmanı milər müttəhid məxsus Xavərmiyanə düzəlinə. Çünki onun işlərin 180-i enerjisi sərf olur həlli məsaili məntiqə Xavərmiyaniya və dünyada bir belə böhran, bir belə məsələ, bir belə ayrı işlər var ki, sazmanı bilər orada eləyə bilər, nəxş oynasın, ondan qalır. Və bu böhranı məntəqəni nəzərə budur ki, beni o gərək bəslah pasifizə ya aram eləsinlər ki, bu qutulsun, geçsin. Bəli,
nəhayətdə görürük ki, bu Cümhuri İslami ilə Ərəbistan-ı Suudi dərgir olurlar. Biri müxalifət ilə, biri Amerika ilə müvafiqət ilə istəyirlər ki, Amerikanın ayağın burada artıq dərgir eləsinlər. Vəli qalıbdır ki, Amerikanın öz siyasət mədarları və dövlət Amerika və millət Amerika gələcəkdə nə təsir qoyacaqlar bura. Nəzərə yetişir ki, Obamanın siyasətləri Cümhuri İslamının xeyrinədir, vəli İranda yaşayan millətlərin zərərinədir. Çünki gündə bunlara bir növ imtiyaz verir, imkan verir. Və əgər fransalılərlə ingilislərin fişarı olmasaydı, qoyacaqla İran Cenabı Konferansı Cenevdə də şirkət eləsin. Benoi, mallalar özlərin orada böyüklərlə bir yerdə qoysunlar vəziyyətində. Bəli, təşəkkür edirəm. Maşallah, bəli, İranın təbii ki, bu təhrimlər ki, indi müəyyən qismən aradan qaldırılıb və onun qarşısında bir çox yerləri plomb ediblər, yəni atom məsələsi ilə bağlıdır təbii ki. O cümlədən bu həman 20% qəni sazış uraniyum var, yəni o zənginləşdirilmənin onun aşağı salınması, onu yəni o rəqiqləşdirilməsi və s. kimi görünür bu şərtlər ki, qəbul edilibdir, bir-bir yəni bu icra olunur. Amma digər tərəfdən də təbii ki, bir sıra təhrimlər qaldırılıb. İranın öz pulunu, yəni təbii ki, müəyyən pullarını şərait yaradıblar ki, istifadə eləsin. Və heç də siz də bayaq işarə elədiniz, Ruhaninin son çıxışlarındakı qərb ölkələrini, tacirlərini, kimləri dəvət eləyib ki, gəlin sərmayə qüzarlıq eləyin nəft sahəsində və digər sahələrdə. Bu, indi İranın indiki durumdan ki, İrana yəni məngəniyə sıxılmışdı o iqtisadi baxımından və daxildə bir sıra ciddi problemlər yaranmışdı. İranı qismən də olmuş olsa, yəni hakimiyyəti bu təhdidlərdən çıxara bilər, qoruya bilər. Çünki belə davam eləsəyir, təbii ki, ölkədə, məmləkətdə, cəmiyyət arasında bir ciddi bir hadisələr baş verə bilərdi. Bu, təsir qoya bilərmi, yəni bu kiçik bu İrana puanların verilməsi? Bu moriddə nəzərlər müxalif və müvafiq çox deyilir. Vəli, əgər bu müxalif, müvafiq nəzərləri qoyanda bir yerə belə nəticə almaq olur ki, məxsusən Avropalılar mənafələrin nəzərdə almaqla təsmin tutublar ki, Benoi Cümhuri İslami ilə kənara gəlsinlər. Eyni zamanda bir seri yerlərdə müxalifət eləyirlər ondan, vəli iqtisadi lahazdan mənafələrini istəyirlər orada hifz eləsinlər. Məsələn, heyətay iqtisadi ki, Avropadan gedirlər İrana bu əxir həftələrdə çoxalıb da, elə, ya böyük şirkətlər, Almanı şirkətlər gedirlər İrana, Fransəvi, böyük nəfti, ya sənayi, otomobil sazı gedirlər İrana. Bunlar ümid bağlayıblar ki, 6 ay qutulanda İran əmələn daha qərardadır ki, Jenevdə pişnevisi təvafıq olubdur. Diqqəti qərarda daha təbdil olsun. Əlbəttə, 6 ayda çox intizar yoxdur, vəli deyiblər, bir dövrədə təmdid ola bilər. Yəni, bir ildə, yəni bu novembr ayında təvafıq olunubdur Jenevdə. İndi 2 ay onun üstündən keçibdir. 10 aydan sonra olur 1 il. Bu 1 ildə eləyə bilər bir qərardadır qəti İranla qərbin arasında olsun və təhrimlər yavaş-yavaş götürülsün və İran iqtisadi eləyə bilər yola düşsün. Müntəhab, dediğim kimi, bu mozu qalıbdır ki, indi Cümhuri İslamının bəqiyyət daxili davalarında bu nə təsir qoyacaqdır. Məsələn, Ruznami Vətəni İmruza baxanda ki, İranda bu təvafıqayı Jenevlə müxalifət eləyir. Dünənki şümarəsində, əvvəl səfəsində o nümayəndəqanı Ajans Beynəlmiləli Atomu ki, gəliblə mərkəzi qənisazını plombu vırıbla, onun əhsin salıbdır. Və titri vırıbdır ki,
دهان ما را نمی توانید پلمب بزنید. دیر bu dəstgahın üstünə plom vuribsiz, bəli, biz sözümüzü danışacağıq, ağzımızı bağlaya bilməyəcəksiniz. Onlar əsasən deyirlər ki, bu bir xiffətdir. Yəni, biz indi bir belə həzinə, bir belə təhrim, bir belə öz gətiriblər, məsələn, bir dənə namə yazıblar şəhidlərə. O adamlar ki, 5 nəfər danışmən, dənə tomu ki, terror oldular, onlara bir xiyali namə yazıblar. Deyiblər, sizin qanı sədərə getdi. Siz bunlar hamısı gəliblər, yağ altına qoyublar və gəliblər, siz düzəldən dəstgahları plomb eləyibdilər. Ya filan adamın adını gətiriblər ki, sən Niruqahi Abisəncinə Əraqın bünyanqüzarı idin, canını bu yolda verdin, terror oldun. Vəli Niruqahi Əraqı plomb elədilər və İran haqqı yoxdur, oranı bəstələr idamı versin filan. Bu davayı daxili ki, vardı hakimiyyətin içində, bu eləyə bilər bir miqdar əsər qoysun. Amma nəzəri yetişir ki, feylən Əli Xamneyi hələ himayətin ruhanıdan kəsməyibdir. Yəni, əgər bir gün Əli Xamneyi bu ifratların fişarının altında yan ruhaniyyətin mövcudiyyəti və hakimiyyətin xətərə düşməsi ehsas eləyə və gələ himayətin Həsən Ruhanıdan götürə, ehtimalən bu pişrəflər hamısı eləyə bilər, qeysin müxtəyə sifrə və şikəsindən yəni, biraz da daha olsun. Ağır olsun İran üçün bən. Ağır olsun, hə, eləyə bilər, ya kamilən cəng mərhələsində çəksin vəziyyətində. Vəli Əli Xamli hənuz belə təsmim girəndə odur da vəziyyət. Vəli o Həsən Ruhani qabağa aparan siyasəti idamə versə və təyid eləsə, hətta təyidi aşkar eləməsə, təyidi zimni eləsə, ehtimali müvəffəqiyyəti çoxdur ki, bu nəticə versin və bir sıra əsası təhrimlər götürülsün nə və İranın münasibəti qərbinə adlaşsın. Qalıbdır ki, indi o qudrəti ki, daxildə bunların cinahların vardır, o müəyyən olunsun. Mən bilmirəm, indi hakimiyyətin içində neçə dəstə vardır. Bilirik ki, Cümhur İslamı da xanxanıdır da, biləxərə müxtəlif nirular vardılar, qudrətlər vardılar ki, əməl eləyirlər. İndi bir ruhani intixab olandan bir tərəfə Haşimi Rəfsəncanıdan çox eşidirik. Təxribən bir gün yoxdur ki, rüznamələr bir onunla müsahibə eləməsin, nə, ya onun əhsi rüznamələrin əvvəl səfəsində çap olmasın. Və o, müşəxxəsən, benə oyu demək olar ki, Xamneyinin əksi siyasətin qabağı aparır. O, dediği kimi, paydardır Çin modelinə. Yəni, qərbinə dostluq, ticarət azad, vəli demokrasi yox. Yəni, Amerika, Çinin siyasəti də, Çinin ki, cəmaata da deyir ki, siyasətə qarışmayın, gerin pul qazanın, işiz olmasın. Fəqət hizbi düzətməyin, siyasətdə dəxalat eləməyin, gerin pul qazanın və biz ticarəti azad eləyirik, dünyanı da dəvət eləyirik, gəlsin bura, rona iqtisadı tapılsın da belə bir şeylər. İndi bu cəngi qudrət ki, hakimiyyətin içində vardır, o, bu məsələnin eləyə bilər, təyin eləsin. Bu cəngi qüdrət Amerikada demokratik şəklidədir. Yəni, intixabat yolu ilə rəsmi hizblərin arasındadır və demokratik yolundan da həll olur. Bir hizbi gedir kənara, o biri hizbi tutur yerin. İranda bu demokratik şivə yoxdur. İndiyəcən feylən bu cinahlar nizamı hifz eləmək üçün müttəhid olublar. Vəli əgər cinahların mənafiyi ciddi xətərə düşsə, ki, gördük, məsələn, bu fəsad məsələsində bir iddiasının mənafiyi ciddi surətdə xətərə düşüb, ya sipahın iqtisadda, siyasətdə və qudrətdə nəxşi azalsa, imkanı var ki, bu rəqabətlər hakimiyyətin içində bir inciqaqa bariz olsun, böyük bir dərgirliğə müncərri olsun və hangi cinah bərəndə olsa o mozunu tərəfi xarici ilə və sövdüğü kimin qabağı aparacaq. Əgər
Əhmədinəcad kimi adamlar, əyə Sipahın fərmandehləri, əyə o adamlar ki, böhranı ki, yaradıbla o mafiyanın sərkərdələri müvəffəq olsalar bu cəngi qüdrətdə, təbiidir ki, rabitələr dəyəcək bir-birindən, şərait çətinləşəcək. Vələ əgər liberallar, onlar ki, Rəfsəncanının mövzəsindədirlər, onlar ki, Ruhaninin siyasətindən himayət edirlər, onlar müvəffəq olsalar, rəvabit addılaşacaqdır. Və nəzərə yetişir ki, bir belə ki, xarici şirkətlər adam yollayırlar, gedirlər, gəlirlər və Benoi təbliğatı müsbət də Cümhuri İslamının əleyhinə qərb mətbuatında görsənir. Hətta məsələn, bir günləri Lomondu'da Rejis Debrak ki, bir böyük sərşinas, bir filosofdur Fransada, gedib İran'a oradan bir xatirə yazıbdır. Xoşbinanə deyir ki, cəmiyyət dəyişilibdir. Və fərhəngi şəhadət cavanların içində yoxdur. Bəli. Və bu nişan verir ki, cəmiyyət dəyişilir və onlar ki, həmişə cəngidən, cəhaddan, şəhadətdən danışırlar, onların nəqşi hökumətdə azalır. Aydındır. Təşəkkür edirəm Sayın Maşallah bəy, bu maraqlı açıqlamalar üçün. Həm vətənlərimizin diqqətinə çatdırıq ki, indi telefon yəni zamanımızdır. Telefonlarımızı açıq qoymuşuq. Mövzu ilə bağlı, yəni Jenev 2, Suriya məsələsi və eləcə də İranın atom məsələsi. Tehrandan ilk telefonumuzu qəbul edirik və beləliklə də növbə ilə telefonlarımızı alacağıq. Buyurun, Alo. Tehrandan eşidirik. Bəli, buyurun. Salam Cavad bəy. Xoş gördük sizi, Axşamınız buyurun. xeyir. Hər vaxt xeyir, xoş gördük. Salam Maşallah bəy. Təşəkkür edirik Sağ Maşallah olun, bəydən. Həməşəki çəkdiyi zəhmətlər üçün, bu bəli. araşdırmalar üçün tamam hər şey diqqətindən geçirdilər. Bir sualım vardı Cavad bəyə, əgər icazə versiniz. Buyurun bəli, buyurun. Maşallah bəydən. Salam Maşallah. Dünyada hər oyun olduğu kimi bir ucu zərərli gəlir də bizim millətimizin başına. O da ki, maşallah bəyələn pişfinli gəlirlər ki, şiəsinin iftihası bu xavər yəni da yola düşsün ya ehtimalən yola düşür, bizim çoxdan da xəbərimiz yoxdur. Bu şiəsilikdə mən özüm bir şiə deyirəm, bəli bu Azərbaycanlıyam, özü cənubdanam. Amma bunun hissləri bizim qardaşlarımızın arasında çox qəvidir. Və yenə də şayət gələcəkdə bizim qardaşlarımızın bu hisslən, bu əlaqə ki, əhl-beytə varardı və şiəsilgə varardı, bizim bu hərəkətimizin qabağında bir mane, əngəl ola bilər ya, yox? Bunu tozlu versələr, məmnun olaram. İcaz xeyir. Bəli, təşəkkürlər. Buyurun, Sayın Maşallah bəy. Bəli. Çox əhəmiyyətli mövzuya işarə elədi. Vaqiyyət budur ki, İranda yaşayan millətlərin ümumiyyətdə əksəriyyəti bəğir az kütlər və bəluçlar və türkmənlər ki, olan tədadı müşəxəsdir. Onlar sünnidirlər və bəğiyyə, məxsusən azərbaycanlılar şiədirlər və şiəni də İranda rəvaş verən Səfəviyyə hökuməti olub ki, azərbaycanlılardırlar və vaqiyyət budur ki, Azərbaycanda bunun rişəsi vardır və əhl-i beytə əlaqə yetirən, iradət eləyən çox-çoxdur o rabitədə. Amma biz modern bir dövranda yaşayırıq və o yerdə yaşayırıq ki, dünya əmələn məzhəbi bir şəxsi və vicdani bir mövzuya çeviribdir və bunu siyasətlə qatmır. Hər yerdəki siyasətlə din bir-birinə qarışır, orada həm din, həm siyasət zərər görür. Və bu çox ali nümunəsin biz qanun əsası Tunisi ki yazırdılar və xoşbəxtanə bugün axırı birinci mərhələsindən keçdi və ehtimalən doşənbə günü məclisdə rəy verilə qutula məsələsi tamam 2 ildir bunun üstündə bəhs eləyirdilər ki, aya şəriət payı qanun olsun ya olmasın və nəhayətdə o Cami-i mədəni Tunis və o insanlar ki, əmələn görürlər ki, hökumətay dini nə cür millətləri əzillə, zildətdə saxlayırlar, onların təcrübəsini aldılar və icazə vermədilər ki, qanun əsası Tunisdə şəriət payı qanun əsası olsun və insanlar bir-birlərlə bərabərdirlər, arvadlar kişilərlə tamam ərsələrdə hüquqları bərabərdir. Və azadi vicdan vardı. Biri dinin əvəz elədi də onun boynunu vurmurlar. Bəlkə haqqı var, azadi vicdandır, dinin dəyişir, bir ayrı dinə gedir və bu məsələyə qəbul edirlər.
Azərbaycanın milli hərəkatı əvvəldən bir ona əsası müşəxəsəsi var idi. O da o layiq olması idi. Bu bizə də vağa Türkiyədə Atatürk'ün yadigarlarındandır ki, Türk millətlərinin arasında laisite də modern əsrdə yeni dövrdə çox yerinə düşübdü. Və Şimal Azərbaycanda bu rabitədə çox gözəl bir özündən nümunə nişan veribdi Şiə millətlərə ki, eləyə bilərsən, müsəlman olasan, Şiə olasan, dini və imamı və peyğəmbər və etiqadın ola, vəli eyni zamanda dini siyasətə qatmayasan. Mənim arzım budur ki, böhranlardan keçən milli hərəkatımız Azərbaycanda tamam mərhələlər, tamam imtihanları verib və verəcəkdir da və bu imtihanlarda bu azmayışdan, bu imtihandan da başı uca çıxsın ki, bizim hərəkatimizi elə bu cür demokratik və layiq qabağa aparsın, saxlasın və onu dini bir siyasətə çevirməsin. Xüsusən ki, inqilabdan sonra Azərbaycanda Şəriətmədar Hərəkatı şikəs yiyəndən sonra bir dana eyni təcrübə vardı ki, əmələn dini cərəyanlar bir mərhələyə yetişirlər ki, o biri dini cərəyanla üzbəyiz olanda din məsələsi mane olur, axıracan geçsinlər və dal otururlar. Şəriətmədarın özü də bu rabitədə dal oturması bir nümunədir. Nəhayətdə biz o mərhələdən keçmişik və mənim arzım budur ki, bu təsirat ki var, bu cənci şiə və sünni ki məntəqədə vardı, bizim məntəqəmizə sirayət eləməsin, xüsusən bizim milli hərəkatımız özün bu məsələdən kənar saxlasın və qarışmasın ona ki, bizə çox böyük tarixi bir lətmə vura bilər. Aynen. Tehrandan buyurun. Ayrı bir telefon qalmıyor. Buyurun bəli. Salam Cavad bəy, halınız yaxşıdır. Sağ olun, təşəkkür, buyurun. Mən birinci sualım maşallah bəydən sizdən budur ki, alan bizim ordu, Azərbaycan ordusu, erməni ordusu ilə savaşdadır. Alan biz Güney Azərbaycan, bizim təklifimiz nə mənədir? Biz nəyini təzahürat eləyək, oturaq, savaşaq edək. Aya imkanat var bizim, məsələn, bunlar ki, Güneydən gedirlər, Pişmərcə gedirlər savaşa. Azərbaycan, bizim dövlətimiz imkanatı vardır, biz hazırız savaşmağa gedək, ölməyə biz hazırız. Əgər bu imkanatı var da Azərbaycan dövləti bizə dəstək verər, məsələn, imkanat verər ki, burdan savaş böyüsə, biz burdan məsələn gedək orada pişmərcə olaq. Bir sualım budur. İkinci traktora bağlı bir sualım sizdən vardı, proqramın sonunda istəyəm olan. Sizin nəzərdə bu müddətdə Tony Oliveira olacaq bizim teknik direktorumuz traktorun, traktor takımının başqa mürəbbi. Buyurun, siz bana cevap veriniz. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan. Təşəkkür edirəm. Təşəkkür ki, zəng elədiniz. Hər kim sualınız bugünkü yəni mövzuya aidiyyatı olmadığına görə onu başqa bir zamanda onu cavablandırırıq. Biz dəfələrlə demişik ki, zəng eləyirsiniz, sual verirsinizsə bugünkü mövzudan kənara çıxmayın. Mövzu ilə bağlı gəlib ortalığa bir dənə söz atıb əsas mövzudan yayındırmaq lazım deyil. Min dəfə demişik, amma yenə də deyirik, gələn dəfə belə olsa təbii ki, mən elə vaxtında və zamanında telefonunuzu kəsmək məcburiyyətində olacam. Yəni, sualınız var, amma yeri dəyir, mövzu tamamilə başqadır. Telefonlarımız, həmvətənlərimiz açıqdır, bir neçə telefonlarımız təəssüflə kəsildi. Eləyə bilərsiniz, təkrar, yəni studiyamıza telefon açın, zəng eləyin və bugünkü mövzuya aid olan suallarınızı lütfən ki, Suriyə məsələsidir. Ki, birbaşa, yəni orada bizim nə qədər türkmən qardaşlarımız, bazılarımız var, birbaşa bağlıdır, yəni bizim məsələmizdir. İran dövlətinin yardımı etməsidir, yəni millətimizin pulunu, parasını orada aparır, Suriyada xərc eləyir. Milyardlar dolardır, bu 100 min dör, 200 milyon dör, 100 milyon dör, milyardlar dolar xərc qoyur Suriyaya orada. Ordu göndərir, elə dünənləri bir dənə cənazə Təbrizə gəldi. Yəni, o adam, o gənc, o indiki deyirlər şəhid olub orada. O, öz vətəni uğrunda şəhid ola bilərdi. Vətəni üçün, Güney Azərbaycan üçün ki, bu günləri təhdid olunur, Batı Azərbaycan təhdid olunur. Onun üçün o qanlı
lazım gələrdisə, yəni verərdi. Gedib orada boşu boşuna orada qanı tökülür və adını da qoyurlar ki, güya bunlar Zeynəbin qəbrindən müdafiə üçün. Bunlar hamısı yalandır. Bunlar gedib Suriyada vuruşurlar. Və nə qədər o cür gənclər var. Azərbaycanlı, Güney Azərbaycanlı gənclərin bu günləri qanları nahaq yerə Suriyada tökür və elə özləri də oradakı, yəni Suriyəlilərin qanlarını tökürlər. Yəni bu Suriya məsələsində gələndə indi olur bəziləri hesab edirlər ki, bu Suriya ilə bizim nə rabitəmiz, amma var özdə birbaşa rabitəmiz var. Dedim dünənki, yəni şəhiddən biz dərs almalıyıq. Ki gəldi Təbrizdə təşhid cənazəsi oldu. Ona görə də bizim həmvətənli soydaşlarımız diqqətli olsunlar. Bu mövzular həm də kəsinliklə ciddi məsələlərdir. Azərbaycanlı olaraq İran ərazisində, çərçivəsində yaşadığımız üçün bunları biz bilməliyik. Bunlar bizim yəni o maraq dairələrimizdən kənar təbii ki ola bilməz. Ona görə də maşallah bəy də bu gün çox maraqlı, yəni burada fikirlər qoydu ortalığa. Eləcə də İranın İran yəni bu qərb ölkələri arasında olan müzakirələrdir. İndi siz təsəvvür edin ki 100 milyard dollarlar İranın atom bomba əldə etməsi üçün xərc qoyub, pul qoyub. O pulların hamısı batdı. Yəni bu şərtlərlə o yerlər ki polon-polundu, ağzı bağlandı. O pullar, paralar Rusiyanın cibinə getdi. Və yaxud ayrı-ayrı ölkələrdən ki gizli nələr alırdılar. Bu kimin puludur? Kimin parasıdır? O bu gün o ac yalavaz küçələrdə qalan insanlar var. Onların pulları, onların parasıdır. Bu günləri evinə çörək almağa möhtac olan insanlar var. Onların pulları, parası xərc olundu. Görün o pullardan o millət arasında bölüşsəydi. İnsanlar o pullardan özü üçün bir biznes qursaydı, nə qədər ailələr xoşbəxt olardı. Nə qədər insanlar, yəni bəhrələnərdi bu məsələdən. Ona görə də yəni bu söhbətlər olanda İranın siyasi durumu, siyasi vəziyyəti söhbəti gündəmə gələndə bu biz ciddiyə almalıyıq. Birbaşa bizimlə əlaqədar məsələlərdir. İndi maşallah bayaq işarə elədi. Sünni-Şiə davası məsələsi. Siz elə bilirsiniz ki, sabahları İranda bu dava düşəndə yəni Güney Azərbaycan və Güney Azərbaycanlılar bu davadan kənarda qalacaq. Əslində düşüb. Əslində bu dava ilə başlayıb. Bu davanı başlayan da qumdan başlanıb. Bu dava cəmarandan başlanıb. Yəni sünnilərin liderlərini, sünnilərin rəhbərlərini söyüb təhqir etmək Şiə mollalar tərəfindən. Onlar bünövrəsini qoyub. Və bu gün sabah yəni bu silaha çəksə, müharibəyə çəksə, Güney Azərbaycan və Güney Azərbaycanlılar bu məsələdən kənarda qala biləcəkmi? İmkansız. İstər-istəməz yəni cəmiyyətin çoxunluğunu təşkil verən elə Güney Azərbaycanlılardır. Tehranın yarısından çoxu güneylidir. Yəni bu savaş deyəndə, dava deyəndə bu gedib Bəlucistanın 4 dənə, 5 dənə o səhralığında baş verməyəcək. Elə bu şəhərlərə çəkiləcək. Necə bu gün Suriyada, Suriyanın şəhərlərində, İraqın şəhərlərində qırğın gedir, bombular, nə bilim, o onu öldürür, bu bunu öldürür, Libidə cəryan eləyir, Misirdə cəryan eləyir, Tunisdə cəryan eləyir. Bunun hamısının arxasında duran elə bu aman İranın bu 35 il yürütdüyü yanlış siyasətin nəticəsidir. Yəni bunlara biz diqqət eləməliyik. Traktorun da yeri var, nə bilim, Qarabağ müharibəsinin özündə yeri var, hamısının özünün yeri var. Zamanı gələndə, yeri gələndə biz danışıb söhbət eləyirik. Yəni mövzudan yayındırmaq lazım deyil. Yəni günüz gün ortasağı aydın iki dəfələrlə belə bir şey artıq yəni yetərlidir. Məncə bu axırıncı dəfə olsun ki, yəni biz belə bir şəraiti yaratdıq ki, bu cür yersiz müdaxilələr olsun. Növbət telefonumuzu qəbul edirik. Buyurun, Rusiyadan eşidirik. Alo. Salam eləsin Cavad bəyə. Salam xoş gördük sizi. Qonağınız da maşallah bəyə. Çox gözəl söhbətlər elədiniz, xoşum gəldi. Bundan qabaq Tehrandan mənim qardaşım çox gözəl dedi. Bizim bir milli xəyallar, bizim bu Azərbaycan türkləri, azərbaycanlılar bu şiə-sünni mələsinə çox fikir verməsinlər. O çox uçurumdur. Deməyim budur, bir də bir açıqlama lazımdır. Bu məsələnin üstündə biraz dəqiq durmaq lazımdır, amandır. İşte milli xəyalların, bizim millətimizin Azərbaycanın azadlığını bu istiqamətə amandır yönətməyin. Bu din məsələsində, şiə-sünni məsələsində biz bildiyimiz kimi ay maşallah deyim, mən istəyirdim ona bir balaca açıqlıq gətirəsən. Deməyim odur ki, mən bilirəm ki, qara qoyunlular olublar, hamısı türklər olub, paytaxtı olub, Təbrizin böyründə olub, hamısı olub sünni. O vaxt sünni olub, vaxtı olub, məşri olublar, məsünni. Amma səfəvilər hakimiyyət başına gələndə ağ qoyunlardan qabaq, ağ qoyunlar gedib, tarsları tutandan sonra, onların əyalatını tutandan sonra bir də həmən əxvazı,
əhval indi tərəflər olandan sonra bilmirəm onlar Fasların yoxsa ərəblərin əli ilə Səfəvilər hakimiyyət başında gələndə Şah İsmail Xətainin əli ilə bu bu şiə məsələsi bütün türklərə yayıtlar qılıç gücü ilə. Buna onlar bir açıqlıq gətirin. Bir də deməyim oldu ki, bizim millət bu din məsələsində çox ehtiyatlı olsun. Amandı ya Allah, sağ salamat ya Allah, məni bağışlayın. Sağ olun, təşəkkürlər. Çox sağ olun, maşallah bəy. Cavad bəy, bunu mən söhbətimin içində işarə edirəm. Amma Suriyə məsələsinin haqqında bir dənə əsasım olacağını ki, kənarından geçmişik, istəyirəm onu tozik verəm. O da budur ki, Jenevdə konferansın açılan günü CNN televiziyası Amerikada bir sıra şəkillər göstərdi ki, 11 min nəfər Suriyə zindanlarında işgəncə altında, işgəncədə, ya işgəncə altında ölüblər, ya işgəncə eləyəndən sonra güllələniblər, ölüblər. Bu 11 min nəfərdən hərəsindən 5 dənə şəkil çəkilibdi. Yəni 55 min şəkil indi əldə vardı. Bəli. Bunu o şəkillər ələ gətirən bir nəfərdir ki, orada demək olar ki, ərtəşin döhtürlərindən imiş və məsuliyyəti də bu ölənlərin pərvəndəsin təkmil eləmək üçün onlardan şəkil çəkmə almış. İndi bunu müstərad qoyublar, hələ istəmirlər əsl adını desinlər. Sezar adı qoyublar buna, mətbuatda Sezar adı qoyublar. Bu hökumətdən qaçıb və müxaliflərə qarışıb. Və o şəkillərin də hamısının failin özü ilə götürübdü, gətiribdi, verib müxaliflərə. Bu iş təxribən 10 ay bundan qabaq ittifaq düşübdü. Bu şəkillər verirlər müxaliflərin birinin, məsələ, məhsullarının birinə ki, İmadəddin Rəşid adındadır. Bu şəkilləri deyirlər ki, bir yerə çatırıcından ki, binada dərbağa sənədi cinayatı cəngidir. O da əliboş bir iş görə bilməzdi, Qətərdən kömək istəyir. Qətər deyir ki, siz bunları verin, bir dənə mötəbər vəkalət dəftərinə, o vəkalət dəftərinin pulunu mən verirəm. Yəni, həzinəsin Qətər təmin eləyir. Nəhayətdə müxaliflər bu şəkilləri veriblə İngilistanda bir dənə Carter Rock adında dəftəri vəkalət vardı. Beynəlmiləli işlərin vəkalətini eləyir. Veriblə ona. O da 4 nəfər, 2 nəfər döktür, pezişk, 2 nəfər də Dadqah Beynəlmiləliyə cinayatı cənginin adamlarından dəvət eləyibdi, gəlib indi bu şəkilləri təhqiqatın qabağı aparırlar, ta onların hər ləhazdan əsaləti təyin olunsun və adamları da tanınsın ki, kimlərdirlər bu 11 min nəfər ki, işgəncə altında ölüblər ya işgəncə olandan sonra bunlar edam olublar. Bunların o adam ki, qaçmışdı, onun özün və ailəsini Suriyədən çıxadıblar və nəhayətdən xətər bərtərəf olandan sonra indi bu şəkillər yayılıbdır. Dadqah beynəlmiləli cinayatı cəngi eləyə bilər bu sənədlərin üzü ilə Əsədi və Əsədin yaxın adamların bünvanı cinayət, cani və cinayətkar cəngi Dadqah beynəlmiləliyə dəvət eləsin, hazır da olmasa qiyabən onu məhkum eləyə bilər. Nəhayətdə bunlar inkar olunmamış sənədlərdirlər ki, mətbuatda yazırlar ki, cinayət sənəti adında. Yəni, dahi bu fərdi bir şey deyil. Bir dənə elə bir ki, sənayi bir kərxanadır ki, ölüm təolid eləyir, cinayət təolid eləyir vəziyyətində. Onun əsasından Əsəd və onun bir sıra məsulini əslisi eləyə bilərlər cinayət-i cəngiyə məhkum olsunlar və nəhayətdən gələcəkdə hər qünə fəaliyyət siyasi da onlardan imkanı aradan gedir ki, də eləyə bilməzlər siyasi fəaliyyət, məgərin ki,
getsin də məhkəməyə çəkilsin, nə və zindana, Milosevic kimin və ayrıları kimin zindanda qalıb və zindanda ölsün. Bu sənədlərin müntəşir olması o gün ki, konferans Jenevi 2 təşkil tapdı, bunu nişan verirdi ki, dövlətə əsəd fikir eləməsin ki, müxaliflərin əli boşdur və o eləyə bilər ki, İranın və Suriyanın və Rusiyanın himayətinin əsasında siyasətlərin qabağı aparsın və konferansı şikəstlə müvazihə eləsin. Nəhayətdə əgər Əsəd konferansı da Benoy yola gəlməsə, vaqiyyətləri qəbul eləməsə və dövlətin intiqalı gələcəkdə qəbul olunmasa, bu 11 min cənazənin əksi ki, 55 min dana şəkildir, onlar möhkəm bir sənəddilə ta tamamı dəstgahı, hakimiyyəti, hizb-i bəs və hökuməti xanavadəyə Əsəd bu unvanı cinayətkar cəngi tanınsınlar, məhkum olsunlar və hər qonə fəaliyyət siyasidan əfkar ümumuda və bəstələh cəmiyyə Suriyədə dərvaqa məhrum olsunlar, eləyə bilməsinlər, azad eləsinlər. Bunları bilmirəm, indi daxildə Cümhuriyyə İslamı bunlar əslən işarə eləyir ya yox. Mən ki, mətbuatı Cümhuriyyə İslamını internet yolu ilə diqqət elədim, mütləq bu məsələlərə işarə eləməyiblər. Vəli, Qərbi mətbuatda çox geniş surətdə bu şəkillərin əsalətinin üstündə və onun vaqiyyətlərinin üstündə mübahisələr gedir, müntəşir olur və təfsirlər yazılır bunun üstündə ki, çox öz növündə mühümmüdür, eləyə bilər, dərbaqə bu təhəvvülatda böyük bir təsir qoysun. O yerdə ki, bu şəkilləri çəkiblər, Deməşqin yaxınlığında bir dana Ərtəşi xəstəxanadır, bimaristanı Ərtəşdir. Onları quzarişlərin əsasında gündə hüdud 50 nəfər orada işkəncə altında ölənlər ya zindanda ki, güllə ilə xilas vırırlar, xilas olanları gətirirlər orada, yuvurlar, şəkil çəkirlər, sonra onları aparırlar, bəsələ bir yerdə indi bastırırlar, neynirlər ki, gözdən itirirlər. Vəli, bu sənədlər qalıblar və bu cinayət həmçinin idaməsi vardı. Yəni, 11 min nəfər özdə 10 ay bundan qabağa məlbuddur. İndi bu 10 ayda da yəqindən neçə min nəfər idamə tapıbdır və bu böyük bir hadisədir və nişan verir ki, Əsəd bir dənə vaqi cinayətkar cəngi və cinayət əleyhi bəşəriyyət mürtəkib olubdur və öz millətin bu surətdə nabud eləyir. Bəli, bunlar, yəni onun əslində videonu da yayıblar, bir kolloksiya gəldilər o şəkillərdən. Əlbəttə bir şey var, Sayın Maşallah bəy, bunu məsələn keçən dəfə Əsəd bomb şimyaydan da istifadə elədi. Amma Rusiya və Rusiyanın yanında duranlar, dostları filan çalışırlar ki, ört bastır eləsinlər. Ya, və yaxud desinlər, bunu müxaliflər elədi. Yəni, yəqin ki, Rusiya buna da bir ad qoyacaq. Çünki hər kəs bilir ki, yəni Rusiya və İranın əli ilə daha çox yəni bu cinayətlər ört bastır olunur. İndi bu şəkillər də nə dərəcədə yəni bütün dünyanı ayağa qaldıracaq, bu özü də önəmlidir. Yəni sizin dediyiniz kimi, əgər onu qiyabi məhkəmə eləsələr, haqqında qiyabi qərar çıxsa, yəni Haqa məhkəməsində o qərar çıxsa, avtomatik olaraq o yəni Əsəd dair onsuz da bitmişdi, amma daha da öz o mövqeyini əldən verəcək. Bu çox önəmli təbii ki, sənədlərdir. İndi bunu ola bilsin ki, Jenevdəki müzakirələrdən sonra daha çox gündəmə gələcək və yaxud o müzakirələrdə nələr əldə edəcəklər, o da önəmlidir. Ondan asılı çox şey ki, hələlik bu qədər, bəli, o qədər də yəni bu qabardırılmır, yəni şişirdilmir bu məsələ. Bu şəkillərdən bir neçəsin Əhməd Cərrah ki, bu müxaliflərin sədri seçilibdir, iştirak edilibdir. Konferansı da Jenevdə görsətdi onları. Nişan verək ki, indi Suriyədə və Hizb-i Bəsin vəsiləsi ilə, Əsədin vəsiləsi ilə nə cinayətlər baş verir. Vəlid müəllim onu şəkilləri dərvaqə təqəllübi adlandırdı. Vəli bunu bir mötəbər
vəkalət dəftərinə veriblə, əsaləti təyid olub və sənədləri də var, adam da müşəxəsdir. Yəni, o adam işi buymuş ki, bu adam işkəncə altında ölənlərdən və ya güllə ilə xilas olunanlardan şəkil çəksin və özü onları arşiv eləsin. O adam pənah gətiribdir, müxaliflərə qarışıbdır. Yəni, özü də hazırdır, eləyə bilər hər yerdə, hər məhkəmədə şəhadət versin və indi də müxtəlif texniki vəsail ilə rahat təşxis vermək olar ki, bu şəkil düzdür ya Photoshopdir, ya nə mənədir. Əsən 55 min dana cənazə şəkilin ağla gəlməzdir ki, biri Photoshop eləyə, vaqiyyətdir ki, orada əncam tapır. Və Suriyədən müntəşir olan videolar və şəkillər nişan verir ki, əsən Əsəd məmləkəti viraniyə təbdil eləyibdir. Bu, zaten The Economist-in məqaləsinin titrində yazıbdır ki, bir rəis cümhur ki, qəbristana şillik eləyir. Yəni, məmləkəti təbdil eləyibdir bir dənə qəbristana, onu gülləyə bağlayır, topa bağlayır dübarədən. Və vaqiyyət budur ki, bu cinayətin cəhb beni oyub qəbul olunsun, qabağa alınsın və cəmiyyət, cəhani, bəşəriyyətin vicdanı gərək icazə verməsin ki, bu cinayətlər bu surətdə idamə tapsınlar. İndi Hizbullahın əli ilə, Cümhuri İslamın əli ilə və qeyri-müstəqim Rusiyanın köməyi ilə bu cinayətlər qabağa gedir və əgər bu himayətayı Rusiya və İran olmasa, təbiidir ki, Əsəd bu cinayətləri mütəkib ola bilməz və İran və Rusiya bu cinayətlərdə şərikdir hər lahazda. Aydındır. İstəsəz, son bir yəni, telefon eləyən soydaşımızın fikrində münasibət bildirsiniz. Söhbət əsasən bunun üstündə idi ki, biz Şiyə-Sünni davasından qıraqda qalaq qarışmayaq. Vaqiyyət budur ki, bizim tariximizdə elə Şah İsmaildən söhbət gəldi. Səfəvilərlə Osmanlıların davası, Çaldıran davasında zahirdə budur ki, Şah İsmail şəsliyir, Osmanlılar qələbə tapırlar. Amma tarix bunu deyir ki, bunlar ikizi də utuzublar. Bərəndə olan o qərbi ölkələridirlər ki, o zaman bu məsələdən bəhrəbərdarlıq elədilər, bu iki qardaşı saldılar bir-birinin canına və o xətəri ki, Osmanlı hökuməti Urupiya hesab olunurdu, onu dərvaqə aradan götdülər. Yəni, bu Çaldıran davasının bərəndəsi o zamanın Avropa ölkələridir, o qeyri-müsəlmanlardırlar hər halda və bu Sünni-Şiyə davası indi təbdil olur, o zaman Səfəvi-Osmanlı davası olurdu. Mən arzım budur ki, bizim tariximizdə heç vaxt daha bu dava tikrar olmasın və xüsusən deyirəm ki, bizim bir keçmiş tariximizdə bir qəməngiz iki qardaşın arasında bu dava olubdur və tarixi bir faciədir. Heç vaxt tikrar olmasın və Azərbaycanlılar dərs alsınlar. Xüsusən bu modern dünyada ki, ittifaqən elə o xanım Benino ki, çadranı, çərqəti gətirirlər, örtəsən başı var. O deyir ki, biz 300 il bundan qabaq Rönesans eləmişik ki, məzhəbi zat təhmil olmasın birinə. Mən nə cür indi bu müqəyyətimdə gəlim, çərqət örtüm, hecabsa deyəyim. Vəli deyirlər, bəhər hal bu qanunda Cümhuri İslamıda cəhir rayət eləyəsən və onu da məcbur eləyirlər ölsün və biz dedim ki, məndə gərək çox üşyar olaq, bunu tələlərə düşməyək, cəngi məzhəbiyə çəkilməyək və hər günə o adamlar ki, istəyirlər siyasi hədəflərin dini yoldan qabağa aparsınlar, onlarla müxalifət görsədək və qoymayaq ki, dindən suistifadə olub və siyasəti o cür zəhərlənirsinlər. Başala bə, yəni verilişimizin həm də sonuna çatdıq. Qısa olaraq dəyərləndirmək istəsəz, bu bölgədə məntəqədəki durum, yəni hara gedir, necə olacaq vəziyyət, yəni nəzər alandakı bu kiçik-kiçik bölgələrdə Orta Asiyada və digər
bizim yaşadığımız bölgələrdə filan ayrı-ayrı ölkələr yaranacaq, yoxsa elə bu davadalaş qərbin ortalığa atdığı bir məsələdir, davam edəcək, müsəlmanlar bir-birini qıra-qıra gedəcək, ya da ki, bir stabillik bir yerdə olacaq. Yəni, qısa anlatmaq istəsəz, necə bunu dəyərləndirərdiniz? Nələr baş verəcək gələcəkdə? Vaqiyyətləri nəzərə alanda görüşür ki, bu davalar ki, başlayır bu məmləkətlərdə, nəhayətdə bir tür ayrılıq da yaranır vəziyyətində. Məsələn, Əraq bir dənə özü aşkar bir nümunədir da. Əraq Səddam Hüseynin zamanında vahid bir məmləkət hesabı olunurdu və dili ərəb idi, milləti ərəb milləti hesabı olunurdu və dini də deyirdilər ki, biz qatmırıq, vəli ümumən sünnilər orada hökumət eləyirdilər. Vəli Əraq davası bahis oldu ki, əvvələn kütlər hesabların kamil oradan ayırsınlar. Sonra indi sünnilər o İyalətay sünnin işində ki, İyaləti Ələmbar, Rəmadi tərəfində, Fəlucə tərəfində onlar dərvaqə hesablarını ayırıblar. Şiyələr də ki, Nəcəfdə ya Kərbələdə ya Cünubi Əraqda, Bəsrə tərəfində onlar da ayrılıblar. Elə məsələn, Əraqda indi 3 dana ayrı hökumət vardı. Hələ adı elə genə Əraqdır. Bəli, vaqiyyət budur ki, hər kəsən dahi hesab kitabı ayrıdır, hökuməti ayrıdır. Fəqət üçün rəis üçün nəxus vəzir ki, dərvaqə qudrət onun əlindədir, şiələrdəndir, say eləyir. Tamam imtiyazlar şiələrə münhəsir olsun, xüsusən sünniləri istəmir ki, qoysun qudrətdə şirkət eləsinlər. Bu Əraqın təcrübəsi Suriyədə də təkrar olur. Suriyədə kütlər bu konfransı da şirkət eləmədilər. Suriyənin kütləri. İlləti də bu idi ki, bizə gərək bir unvanı heyəti nümayəndəciyi müstəqil verəsiz. Vəli Sazman-ı Milal deyirdi ki, biz sizi rəsmiyyətə tanıya bilmərik, siz gərək istəsəz şirkət eləyəsiz. Ya dövlətin içində olasınız, Əsədin tərəfindən ya müxaliflərin içində olasınız. Onlar qəbul eləmədilər və şirkət eləmədilər məsələdə. Benovi onlar kütlər hesabların Suriyədə o birisilərdən ayırıblar. O yan tərəfdən də bu düşmənçilik ki, sünnilərlə Ələvilərin arasında yaranıbdır orada. Sabahları dövlətin müvəqqət də orada vücuda gəlsə, intixabatda olsa, Ələvilər əmələn çəkiləcəklər Laziqiyyə tərəfinə və Tartus tərəfinə ki, sünnətən o şiənişin məntəqədi olar, Benoi, ya Ələvilər orada yaşayırdılar. Yəni, bu cəngidən Suriyədə də əgər vəhdətdə qalsa, ismi bir vəhdət qalacaqdır. Vaqi ayrılıq yaranıbdır. Nə kütlər daha qabaqçı şəraiti qəbul eləyəcəklər, nə Ələvilər qəbul eləyəcəklər ki, sünnilərin hökumətinin altında qalsınlar, nə sünnilər qəbul eləyəcəklər ki, Ələvilər orada hökumət eləsinlər. Bu bir vaqiyyətdir ki, deyirəm, Suriyədə, Əraqda əncam tapıb və Suriyədə də əncam tapmaq halətindədir. Əgər bunu idamə versək, ayrı yerlərdə, Əfqanistanda da Benovi dərvaqə görürsən ayrılıqlar yaranıbdır. Yəni, orada Hezarələrlə taciklərin rabitələri ayrıdır, taciklərlə pəştunların rabitəsi ayrıdır və hökumətdə indi Taliban ümumən pəştunlardandır. O birisiləri o cür sonda şirkət eləmirlər. Əyən məntəqə gələcəkdə məsələ, aramış tapsa, bu cəngilər qutulsa, Benovi bu millətlər hərəsi haqqı təyin sərniviş də istəyirlər və almayınca da əl çəkməyəcəklər nəzərə yetişir. Dünyanın gedişatı da budur ki, dərvaqə bu illər boyu əzilmiş hüquqlar, aradan getmiş həqlər bu millətlər ki, oyanıblar, agah olublar, özləri, öz sərnivişlərin əllərini alsınlar. Əsasən bu cəngilərin başlanması da Bahar Ərəbi də bundan ötür yarandı. İran ilə Ərəbistan
İstəyirlər bu bahar ərəbini Suriyədə dəfn eləsinlər, qoymasınlar ki, bahar ərəbi Ərəbistana və İrana da gəlsin. Çünəyə gəlsə, orada da o hükumətayı, mərkəzi, müqtədir və irticayı qala bilməyəcəklər və millətlər orada özləri-özləri üçün siyasət təyin eləyəcəklər. İndi dünyanın gedişatı bu millətlərin azad olmağı cəhətində nişan verir. Təəssüflə ki, bizim məntəqəmizdə bu çox qəməngiz vəziyyət var. Əlbəttə, Yugoslavının münhəll olması və Rusiyanın münhəll olması da Rusiyanın ki, kəm dərdidir, vəli gen olar üstüxanlayı zəxmuzlar, sümük qoydular yaranın içində, Qarabağ kimin ya ayrı yerlər kimin tabi öhran ifsi olsun və Yugoslavada da millətlər azad olandan sonra genə onlarda da müşkülləri qoyub və bəzi siyasətlərə qabaq aparmaq. Vəli ümumiyyətdə gedişat o millətlərin öz müqəddəratını öz əlinə almaq tərəfinə gedirik və mənim ümidim budur ki, bizim məntəqəmizdə bu hətta qəll dərdinlə, hətta qəll xəsarətlə əməli olsun və vaqi azadlıq millətlərə burada ələ gəlsin. Sağ olun. Bu qədər deyə bilirəm. Təşəkkür edirəm, Sayın Doktor Maşallah bəy. Çox sağ olun, minnətdaram sizə. Siz də çox sağ olun, yaşayasınız. Çox zəhmət çəkdiniz. Mən Suriyə məsələlərinin haqqında yenə sonradan da danışa bilirik. Çünki bu gedişatı siz işarə edədiyiniz kimi bizim gündəlik zindəcanlığımızla bağlıdır. Ondan ötürü ki, İslam Cümhuriyyəti xırxırıyacan bu batlaqda gir eləyibdir, əsir olubdir. Bu Əl-Qudsül Ərəbi məcəlləsi çıxar ləndəndə. Onun bu axır məqaləsi vardı. Orada İranın muzeyəsini bərrəslik eləyib. Titri budur ki, Suud ya Suqud. Deyir, İran bir cür vanımı deyilir ki, elə bir məsələn qudrətə təbdil olubdur, siyasət təyin eləyir məntəqədə və eləyə bilərdi də eləsin. Vəli o siyasət ki, ruhaniyyət İranda qaba apardı və o qururi ki, onlar təkəbbürü ki, özlərindən nişan verdilər, bahis olubdur ki, indi İran məntəqədə bir dövlətə təbdil olsun ki, hamunla nifrət eləyir. Nə tənha özün cəmaat nifrət eləyir onlardan, bəlkə Hizbullah Lübnandakı Suriyyə, İsrail ilə mübarizə eləməkda ərəblərin arasında etibar tapmışdı. İran indi onu bir məsrəf olunmuş bir dəsmala təbdil elədi. Hər yerdə də ona heç kəs, ərəb məmləkətlərdə Hizbullah demirlər, deyirlər Hizbi İran. Hizbi İran dər Lübnan. Hizbi İran Lübnandakı İran Hizbi. Bu, onu da etibardan saldı, onu da öz qələs siyasətləri ilə bəsləq qurban elədi. Təhd ünvanı mübarizə bağ İsrail bir niru yük eləyə bilərdi İsrailin qabağında dursun, dahi onun da məşruiyyətin aradan apardı. Hər halda belə bir vəziyyətlər qabağa gedir və ümidvaram ki, bu Cümhuri İslamı, bu təkəbbürü ki, həm daxildə və həm xaricdə nişan verir, burnu tezliqlə əzilsin və millətlər onun zillətindən xilas tapsınlar. İnşallah. Çox təşəkkür Sayın Maşallah bəy, minnətdarıq sizə. Verilişimizdə iştirak elədiniz. Sağ olun. Belə, əziz həmvətənlər, Doktor Maşallah bəy rəzmi mövzumuz isə Jenev 2 danışıqları və onun nəticələri gələcəkdə də nələrin baş verə biləcəyi və həmçinin İranın bu məsələdə müdaxiləsi və rolu. Verişimiz burada sona çatır. Mən sizə də təşəkkür edirəm. Sağ-salamat qalın. Növbəti günlərdə yenə biz sizinlə bərabər görüşəcəyik və verişimizi davam etdirəcəyik. Hələlik, sağ olun.